阿弥 Bismillahirrahmanirrahim ve bihine estain innehu hayrun nasirin ve muin. Sallallahu alayhi ve ala seyyidina Muhammedin ve alihittayibinittahirin. Mubarak Ramazan ayının 10uncu gününde sizləri salamlayıram. İtaat və ibadət dərslərində siz əzizlərə Allahdan müvəffəqiyyətlər diləyirəm. Dəvət eləyirəm. Barış Ramazan ayının 10uncu 10 gününün duasını بسم الله الرحمن الرحيم اللهم اجعلني فيه من المتوكلين علي واجعلني فيه من الفائزين لدي واجعلني فِيهِ من المقربين إلي بإحسانك يا غاية الطالبين الله تن بلا استيري إلهي أز إحسان وخاطر Bu gün məni sənə təvəkkül eliyənlərdən və sənin yanında qurtuluşa, saadatə gəvşanlardan və öz dərəcəyə va yaxın olan bəndələrdən qərar verir. Ey, onu istəyənlərin son arzusu, son diləyi olan Allah. Allahdan bu duada istədiyimiz şeylərdən biri ona təvəkkül eliyənlərdən olmaqdır. Allahdan istəyirik ki, bizi ona təvəkkül eləyənlərdən, işini ona buraxanlardan qərar versin. Niyə görə təkid eləyiblər ki, Allaha təvəkkül eləyin? Niyə görə tapşırıblar? Hər işimizdə o işinizi Allah'a buraxın, Allahın öhdəsinə qoyun. Qurani-Kərim peyğəmbərnə danışanda Allah bu kitabda belə buyurur peyğəmbərinə: Fəizə azminta fətevəkkəl alallah hər vaxt hər bir işə başlamaq istəsən hər bir işə iradə eliyəndə işə qarşı əzm göstərəndə Allaha təvəccül elə öz işini ona burax onun öhdəsinə qoy innallaha yuhibbul mutevakkilin həqiqətən Allah ona təvəkkül eləyənləri sevər Allahın məhəbbəti var ona təvəkkül eləyənlərə Niyə təvəccüh eləməliyik? Niyə işimizi Allah'a buraxmalıyıq? Baxın, Qurani-Kərim Allahı bizə tanıtdırmaq istəyəndə bir neçə ayə bu barədə nazil olub. Allah buyurur: "İnnel əmrə kulluhu lillâh." Hər nə iş varsa, hamsı Allah'a qayıdır. Hər bir işin nəticəsi Allah'ın iradəsindən asılıdır. Allah istəyən olar, Allah istəməyən heç vaxt olmaz. Bütün işlər hamısı Allah'a məxsusdur. Başqa ayədə buyurur: "Ve indahu mafatihul gayb. La ya'lamuha illahu." Qeybin açarları hamısı Allahın yanındadır. Yəni bütün müşkillərin, bütün problemlərin bütün çetinliklərin həlli, kilidi Allah'a məxsusdur. Çünki o kiliddən, o açardan, o problemlərin həllindən Allahdan başqa heç kimin xəbəri yoxdur. Və başqa bir ayədə də belə buyurur: "Va iza qaza amran". Hər vaxt Allah istəsə bir işi həyata keçirtsin, bir hadisə baş versin. "Fa inna ma yəqulu lahu kun feykun". Allah bir iş çürür, bir cələmə ilə o işi həyata keçirir. Yaqulu lahu kun fa yakun. Ona kun deməylə, yəni ol deməklə o iş, o hadisə, o sət həyata keçir və baş verir. Və bir yerdə də belə buyurur. Bal lahu mafis semavati vel ard. Cöylərdə və yerdə hər nə varsa, hamısı ona məxsusdur. Və kullun lahu qanitun Hər nə varsa aləmdə hamı onun müqabilində aşağıdır, onun müqabilində təslimdir. Bu ayələri biz bir-birinin ardınca oxuyanda, bu ayələrlə tanış olanda görürük ki, həqiqətən də işi Allah'a təslim etməməkdən başqa başqa bir yol yoxdur. Gərəkdir ki, insan belə bir Allah'a təvəkkül eləsin. Gərəkdir ki, insan işini belə bir varlığın öhdəsinə buraxsın təvəkkül eləmək, yəni işin nəticəsini Allah'a buraxmaq, çünki ilahı mən bu işi görürəm, sən özün həyata keçir. Sən özün onu xoşsuluqla və biz istədiyimiz sonluqla tamamla. Təvəkkül eləmək bu mənadadır. İnsan otursun kənarda, gözləsin, çə qoy işlərimi Allah görsün təvəkkül eləmək insanda tənbəllik yaratmaq demək deyil. Əksinə, insanı aktivləşdirmək, insanı daha da fəallaşdırmaq mənasındadır. Yəni insan təvəkkül eləməklə zahirədə və üzdə mümkün görünən işləri və məhal görünən işləri mümkünə çevirə bilər. Allaha təvəccül eləməklə. Biz təvəccülün mənası ilə tanış olmaq istəyəndə peyğəmbərin bu hədisinə müraciət eləyə bilərik ki, peyğəmbər həzrət Cəbrayıldan soruşdu ki, ya Cəbrayil, təvəccülün mənası nədir? Həzrət Cəbrayil peyğəmbərə cavab verdi, dedi, insan Yakin eləsin ki, insan yakin eləsinci onun xeyri və zərəri insanların əlində deyil. Hər nə var Allaha məxsusdur. İnsanın xeyri və zərəri Allahın əlindədir. Ona görə belə olan halda insan heç vaxt başqalarının əlinə gözünü dikməz, heç vaxt başqalarından kömək intizarında olmaz. Təvəkkülün mənası yəni bu və təvəkkülün həddinin barəsində Həsən ibn Cəhim adında Bir nəfər İmam Ruzə əleyhissəlamdan soruşur ki, ağa təvəkkülün həddi nə qədədir? Təvəkkülün miqdarı nə qədədir? İnsan nə qədə təvəkkül eləməlidir? Həzrət buyurur: "Ən la təxəfa ma'allah ahadan". Təvəkkülün həddi və mənası budur ki, insan Allah olduğu halda heç kimdən qorxmaya, Allahın cânarında başqalarından vəhşət eləmiyə. Yəni ancaq Allahdan qorxa. Belə bu təvəkkülün mənası və təvəkkülün həddidir. Allahla bərabər başqalarından qorxmayasan, ancaq Allahdan qorxasan, Allah inşallah bizi ona təvəkkül edənlərdən qərar versin. Assalamu aleykum və rahmetullah və bərəkətuh. Amma ora belə bir